Türkiyə prezidenti Recep Tayyip Erdoğanın Azərbaycana birgünlük səfəri çərçivəsində ölkəmizə gələn Ak Parti sədri muavini Binəli Yıldırım yol qəzası keçirib. Azsabah.com Sabah qəzetinə istinadən xəbər verir ki, qəza Binəli Yıldırımın olduğu avtomobilin ön təkərinin partlanması nəticəsində baş verib. Ak Parti sədrinin muavini və avtomobildə olan millət vəkili Şamil Ayırım helikopterlə Bakıdakı xəstəxanalardan birinə çatdırılıb. Türkiyənin səyyə naziri Fahrettin Koca onların səhhəti barədə açıqlama verib. Azərbaycana səfər edən cənab Binəli Yıldırım, onun muavizəsi və millət vəkili şamil ayrımın olduğu avtomobil qəzaya uğrayıb. Onunla danışdım və hər üçünün səhhətinin yaxşı olduğunu öyrəndim. Bir daha keçmiş olsun deyirəm, Fahrettin Koca bildirib. Qeyd edək ki, AKP sədrinin muavinləri Ömər Çeliç və Fəqanala onları müşahiət etmək üçün Bakıda qalıblar.